Məzməkdir, ördəkdir, qazdır, qudur, hacıləkdir, göğərsindir, çıxırsındir, serçədir. Bunların hər kəsənin öz vaxtları var. Ancaq ki, qış ayında, qış ayında bu Azərbaycanın gölləri var, kanallar var kətlərdə, rayonlərdə. Gəlirlər, məzməklər. Bir sual verim də, bəs qış fəslində Dubaya, İstanbula və digər böyük şəhərlərə uçan quşlar haqqında nə bilirsən? Onlar çərtkələrdir, gəldi gedərdi. Onlar gəlirlər, gedirlər. O sülçəni külək gətirir. Sizcə niyə olar başqa ölkələrə uçurlar? Azərbaycanda mən qara çala bilməzəm. Başqa ölkədən mən nə danışım? Öz ölkəmdən danışım, mən deyim də sənə. Yox, Azərbaycandakı quşlar, qışlar. Niyə burada qara çalmayıb gedib başqa ölkələrdə qara çalırlar? Quşdur da. Ağzında quş deyirsən. Ümumiyyətlə, quşlarla münasibətin necədir? Belə də, geri gələndə belə hardısa sürdürüm. Sancığı necə salmışsan qanadlarını? Haradasa, hə? Belə deyək, deyək, görürəm ki, quşlar haqqında belə maraqlı məlumatlarım var. Quşlar haqqında mahnı bilirsən nəsə? Hə, deyərəm, şişəlmə deyərəm də. Deyək, yaxşı quşum vardı, duman apardı, malımı dövlətimi, yaman apardı. Bir dənə quşum vardı, onu da düşman apardı. Müəllif kimdir bunda? Hə? Bunu kim yazıb? Demək, Allah rəhmət eləsin yazanlara. Dubaya uçarlar məncə quşlar. Səncə, niyə Dubaya uçurlar? Yəqin ki, ora istidir, ona görə. Bəs Bakı soyuq olur qışda səncə? Qışda əlbəttə soyuq olur da. Evdə atöplini işləmirsiniz? Evə quş girir. Heç girmirsin əvədə? Yo. Nə mi, yəqin girmir, girmək istəyir. Pəncərə açıq saxlamırsınız, yoxsa səbəb nədir girmir? Bəlkə də qaçmaq istəyir bizdə. Uçur da Dubaydı, nə bilim. Onca belə çoxsa Dubaya uçur, mən biləm. Səncə, bizdə şərait yoxdur uçmağa? Var, bizdə şərait var, nöş yoxdur. Ancaq çox adam Dubayda uçur da, qardaşım. Özündən məndən yaxşı bilsən, sual nə heç verməyə ehtiyac yoxdur. Həmi? Bəs bunun səbəbi nədir səncə? Səbəbi? Səbəbi, ay, Murad, onu sən məndən yaxşı bilsən daha. Bilirəm, amma səbəbi... İstə ölkə girirlər, dəqiqəm. Ərəblər də oradır, sən necə, belə qışlar zatlar zordur, olarsın. Hər cür şərait var orada. Azərbaycanda yoxdur. Var, pul yoxdur. Qarə, nəm vallaha, belə istə ölkələrə uçurlar yəqin ki. Sən niyə istə ölkələrə uçurlar? Yəqin bura soyuqdur da ona görə. Soğuda uçmaq olur səncə? Yox. Ən çox Dubaya, İstanbula uçurlar da. Düzdür. Ola bilər, bilmirəm yəni. Uçmamışam qarəş, bilmirəm. Niyə uçmamışlar? Quş olmamışam çünki. Mən səncə quş olmaq necə istə ki? Mən səndən yan keçib. Bilmirəm qarəş. Onu bilmirəm uçur. Afrika uçurlar. Afrikanın hansı ölkəsində? Afrika öz ölkədir. Bəs görməmsən, Afrika ölkədir. Böyle. Hansı ölkədir? Paytaxtlara da Afrika. Afrikanın paytaxtı. Yox, Afrika qitədir. Hə, sənə məlumat üçün deyim ki, Afrika materikdir, sahəsi 30.3 milyon kvadrat kilometr. Sağ ol. Bir sözlə deyim, bəs Dubaya, İstanbula uçan quşlar da var da? Onu bilmirəm. Xəbərin yoxdur bu arada? Yox. Bizim milli quşlar əsasən Dubaya, Ərəb ölkələrinə uçurlar da. Milli quş deyəndə nəyə nəzər etdiniz? Milli quş. Yəni, milli özüm, bal bilirik, milli manat bilirik, amma quş biraz... Quşlar yəni, özün quş kimi aparanlar. Uçanlar? Hə. Uçub gedənlər buradan. Qazanc dalıca, nə bilim. Qazanc yəni dırnaq arası, o məsələ. Yəni, sizcə səbəb nədir ki, Bakıda quşlar uçmurlar, gedib orada qanat çalırlar? Yəni, burada biraz qazanc azdır, düzün desək, orada... Biraz miqyas böyüdür. Sizcə biz quşlara dəyər vermirik, yoxsa onlar özlərinə layiq olan dəyər görmürlər? Onlar yüksək dəyər istəyir, ona görə uçurlar ora. Biz biraz yüksək verə bilmirik onlara, ona görə. Yüksək versə də yüksək ala bilmirik. Ala bilmirik, bəli. Yaş, bunlar bir dəqiqə. Bunlar? Sual belədir. Quşlar hansı istəyir ölkəyə gəlir? Afrika uçur. Niyə Afrika? İstəyir yerlərə, qardaş. Ola bilər ki, quşlar... Yəni, isti ölkəni xoş deyir. Azərbaycana qasa bilər. Yəni, qasa da qalmaz da, qasa da beyanlara. Səbəb nədir? Səbəb odur ki, onların dərləri, yəni tükləri incə olduğuna görə, onlar üşüyə bilərlər. Ona görə gələrlər ki, Azərbaycanda yaxşı isti ölkələrdə yaşayarlar. Sonra da yay gedirlərkən də başlayıb da, şeydə, Rusiyada yaşayarlar. Oldu qədər.